Kimya laboratoriyasında etdiyiniz təcrübələr bizə bu fənni daha da sevərək öyrənməkdə kömək edir. Biz kimya dərsində məsələləri sinifdə edir, təcrübələri isə laboratoriyada aparırıq. Bunun bizə çox böyük faydası var. Çünki həm biz maddələrlə əyani şəkildə tanış olaraq, onlarla işləyən bacarığımızı artırır, həm də dərsimiz daha əyləncəli keçir. Elə fənlər var ki, orada öyrəndiklərimizi təcrübədən keçirmək vacibdir. Kimya da belə fənlərdən biridir. Biz mövzuları kitabdan nə qədər çox oxusaq da, müəllim bizə nə qədər dərindən izah etsə də sanki nəsə çatmır. Biz bu çatışmayanları müəllimin köməkliyi ilə təcrübələrdən əldə edirik. Ona görə də biz kimya dərsini çox sevirik. Kimya dərsində bizi müəllimimiz laboratoriyaya aparır. Biz orada maraqlı təcrübələr aparırıq. Bu təcrübələr bizə dərsi rahat başa düşməyimizə kömək edir. Hətta bizim indiki hidrogen, oksigen mövzularında olan reaksiyaları biz əyani şəkildə apararaq daha rahatlıqla öyrənirik. Kimya dərsini biz laboratoriyada keçiririk. Laboratoriyada keçdiyimiz zaman dərs zamanı müxtəlif təcrübələr aparırıq. Və təcrübələr biz dərsi daha yaxşı anlamamıza kömək edir və dərsi daha əyləncəli hala çevirir. Bəzi fənlər var ki, biz həmin fənləri sınıf otağında keçdikdə və ya çoxlu tapşırıq həll etdikdə mövzunu daha yaxşı öyrənirik. Amma kimya fənni bir növ bu fənlərə oxşamır. Biz kimya dərsində laboratoriyaya gedirik və orada bir çox təcrübələr aparır, o təcrübələrdən yeni nəticə çıxarırıq. Hansı ki bu nəticələr bizim bir çox sualımıza cavab tapmağımıza kömək edir. Kimya ətrafımızdakı dünyanı anlamağımıza kömək edir. Payızda yarpaqlar niyə rəngini dəyişir? Bitkilər niyə yaşıl olur? Pendir necə hazırlanır? Sabunun içərisində nə var və necə əlimizi təmizləyir? Soğan niyə gözümüzü yaşardır? Bütün bunlar yalnız kimya ilə cavablandırıla bilən suallardır. Kimya əyləncəlidir. Adi gündəlik materiallardan istifadə edərək edə biləcəyiniz bir çox maraqlı kimya layihəsi var. Kimya layihələri sadəcə sürətlə inkişaf etmir. Qaranlıqda parlaya və rənglərini dəyişdirə bilərdir. Kimya ilə məşğul olarkən qabağımıza bir çox məsələlər çıxır. Bu məsələlər təbii, reaksiyaları bilmək dəhil edə bilərik. Reaksiyaları daha yaxşı yadında saxlamaq üçün laboratoriyada müxtəlif təcrübələr aparırıq. Bu laboratoriyada apardığımız təcrübələr də bizə kimyanı daha çox sevməkdə və daha yaxşı davranmaqda kömək edir. Biz kimya dərsində keçdiyimiz mövzulara uyğun maraqlı təcrübələr edirik və bu zaman dərslər daha yadda qalan olur.